İsrail dövlətinin Azərbaycan üçün etdiklərini heç zaman biz unuda bilmərik. Çünki İsrailin bugün bizimlə məhz hərbi siyasi əməkdaşlığı Azərbaycanın da bir güc mərkəzinə çevrilməsində önəmli rol oynayır və oynayacaq. Və Azərbaycan dövləti də dünyada yeganə dövlətlərdəndir ki, yahudilərə həmişə qucaq açıb, tarix boyu onlarla kiçicik də olsa bir problem yaşamayıb, yahudilər üçün həmişə Azərbaycan gözəl bir məkan olub, yaşayıblar və bugün də bu belə olaraq qalır və təbii ki, İsrail də bunu unutmur və unuda bilməz. Çünki nə yaxşılıq yaddan çıxır, nə pislik. Onun üçün də biz İsrail dövlətinə də, İsrail xalqına da dərin təşəkkürümüzü bildiririk.